16-cı Azərbaycan Beynəlxalq Turizm və Səyahətlər və 11-ci Qafqaz Beynəlxalq Mehmanxana, restoran və supermarketlər üçün avadanlıq və ləvazimatlar sərgiləri ilə tanış olmaq üçün Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Bakı Expo mərkəzinə gəldilər. Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev məlumat verdi ki, bu ilki sərgidə 22 ölkəni təmsil edən 272 şirkət iştirak edir. Eyni zamanda ziyarətçilər 90-dan artıq xarici turizm istiqaməti, eləcə də ölkə daxilində istirahət imkanları ilə tanış ola biləcək. Sərgidə 17 milli və regional stend təmsil olunur. 11-ci Qafqaz Beynəlxalq Mehmanxana, restoran və supermarketlər üçün avadanlıq və ləvazimatlar sərgisi, məhsul və xidmətlərin təqdim olunması, aparıcı sənaye şirkətləri, eləcə də alıcı və tərəfdaşlarla səmərəli fikir və təcrübə mübadiləsi aparmaq baxımından mühüm əhəmiyyət daşıyır. Prezident İlham Əliyev əvvəlcə Mədəniyyət və Turizm Nazirliyinin stendi ilə tanış oldu. Nazirlikdən başqa burada 7 qurum təmsil olunur. Bu şirkətlər sərgidə turizmin müxtəlif istiqamətləri üzrə xidmətlərini təklif edir. Ümumilikdə stenddə Azərbaycanın turizm marşrutları, turizm məkanları, paytaxtla yanaşı bölgələrimizdə mövcud turizm infrastrukturu və rayonlarımızın turizm potensialı barədə məlumat verilir. Dövlətimizin başçısı sonra Azərbaycan Turizm Assosiasiyasının stendi ilə tanış oldu. Burada 15 şirkət təmsil olunur. Şirkətlər otel və turizm üzrə ixtisaslaşmış qurumlardır. Stenddə Bakı və regionlarda mövcud otel kompleksləri, istirahət məkanları, əyləncə mərkəzləri barədə məlumat almaq mümkündür. Kuba sərgidə birinci dəfə iştirak edir. Bu ölkənin Azərbaycandakı səfirliyinin stendində Kubanın turizm imkanları barədə məlumat verilir. Bu ölkənin belə mötəbər sərgidə iştirak etməsində əsas məqsədlərdən biri turizm potensialını təbliğ etmək və daha çox turist cəlb etməkdir. Azərbaycanın qədim diyarı olan Naxçıvan da sərgidə geniş təmsil olunur. Stenddə müxtar respublikadakı otellər və istirahət mərkəzləri barədə məlumat verilir. Naxçıvan özünün qədim tarixi və müasir siması ilə turistlərin diqqətini cəlb edir. İlbəil artan turist sayda bunu təsdiqləyir. Sərgidə bölgələrimiz də geniş təmsil olunur. Prezident İlham Əliyev ölkəmizdə turizmin inkişafını vacib istiqamətlərdən biri kimi hər zaman diqqətdə saxlayır. Bunun nəticəsidir ki, indi paytaxtla yanaşı bölgələrimizdə də müasir turizm infrastrukturu yaradılıb. Azərbaycanın qədim və zəngin mədəniyyəti, milli mətbəximizin müxtəlifliyi, xalqımızın qonaqpərvərliyi də turistləri ölkəmizə cəlb edir. Azərbaycanda turizmin kənd, müalicə sağlamlıq, ekoloji, mədəni, sosial, kommersiya, idman, dini və digər növləri inkişaf etməkdədir. Ölkəmizin zəngin flora və faunası, təbiəti, gölləri, çayları, dağları ölkəmizə bir dəfə səfər edən turistləri yenidən Azərbaycana gəlməyə sövq edir. Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva Qarabağ stendi ilə də tanış oldular. Bu stenddə sərgilə böyük maraqla qarşılanır. Burada Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağ barədə ətraflı məlumat verilir. Sərgiyə Ukraynada böyük maraq göstərir. Bu ölkənin turizm imkanlarını nümayiş etdirmək baxımından sərgi mühüm platformadır. Son 6 ildə Ukrayna mütəmadi olaraq burada iştirak edir. Stenddə bu ölkənin otel kurort kompleksləri, həmçinin müalicəvi və tibbi turizm obyektləri də xidmətlərini təklif edir.
Dövlət başçısı asan vizanın stendində də oldu. Bildirildi ki, sistem işə başlayandan bu günədək 40.063 nəfərə elektron viza verilib. Elektron viza üçün müraciət edənlər arasında İran İslam Respublikası vətəndaşları çoxluq təşkil edir. Bu xidmətdən istifadə edənlər arasında Almanya, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları, Pakistan, Hindistan, İsrail, Türkmənistan, İtaliya və Fransa vətəndaşları var. Elektron viza alanların əksəriyyətinin ölkəmizə səfərində məqsəd turizmdir. Sərgidə İzmir valiliyi də ayrıcə stendlə təmsil olunur. Stenddə İzmirin səfalı məkanları, otel xidmətləri nümayiş etdirilir. Burada 6 şirkətin xidmətləri təklif olunur. Qardaş Türkiyə Respublikasının bu diyarı turistlərin diqqətini yay turizmi, o cümlədən surfing kimi əyləncəvi istirahətlə də çəkir. Sonra Prezident İlham Əliyev Bakı Shopping Festivalının stendində oldu. Aprelin 10-undan mayın 10-una dək Azərbaycan paytaxtında ilk dəfə ticarət festivalı Bakı Shopping Festivalı olacaq. İldə 2 dəfə təşkil olunması planlaşdırılan festivalın keçirilməsində məqsəd turizm baxımından ölkəmizin cəlbediciliyinin yüksəldilməsi, sahibkarlıq fəaliyyətinin təşviq edilməsi ilə ticarət dövriyyəsinin artırılmasının stimullaşdırılmasıdır. Prezident İlham Əliyevə festival zamanı alınacaq məhsula görə ödənilmiş əlavə dəyər vergisinin qaytarılması prosesi nümayiş olundu. Rusiya Federasiyasının Stavropol vilayəti sərgidə geniş təmsil olunur. Vilayətin qubernatoru Vladimir Vladimirov dövlət başçısına stend haqqında məlumat verdi. Burada 50-yə yaxın şirkət, 30-a yaxın sanatoriya xidmətlərini təklif edir. Şirkətlər turizm, idman turizmi, sağlamlıq, müalicə istiqamətləri üzrə turlar təşkil edir. Bu il Azərbaycandan Rusiyanın bu bölgəsinə gedən turistlərin sayında 20%-ə yaxın artım olub. Bakı ilə Minvod arasında həftədə 3 dəfə olan hava əlaqəsinin olması qarşılıqlı turizm mübadiləsinin artmasına şərait yaradır. Stavropol şirkətləri sərgiyə böyük maraq göstərir. Sərgidə iştirak edən şirkətlər arasında Sankt-Peterburqun Ermitaj media şirkəti də var. Bu, Dövlət Ermitaj Muzeyini və onun qəzetini, həmçinin rəsmi Dövlət Ermitaj Otelini birləşdirən media holdingdir. İlk dəfədir sərgidə təmsil olunan şirkət burada öz otel və muzey xidmətlərini təklif edir. Əsas məqsədi Rusiyanın mədəni dəyərlərini qorumaq və təbliğ etməkdir. Azərbaycan Hava Yolları Azal bugün nəinki regionda, eləcə də dünyada aparıcı hava yolu şirkətlərindən biridir. Bugün Azərbaycanın mülki aviasiyası Beynəlxalq Mülki Aviasiya Təşkilatının standartlarına uyğun olmaqla sərnişin daşımada bütün norma və tələblərə tam cavab verir. Öz təyyarə parkını və maddi texniki bazasını müasirləşdirən Azərbaycan Hava Yollarının təyyarələri dünyanın onlarla şəhərinə müntəzəm uçuşlar yerinə yetirir. Ölkəmizdə turizmin inkişafına bir çox ölkələrlə olan birbaşa hava əlaqəsi də töhfə verir. Tatarstan da bu sərgiyə yeni qoşulanlar arasındadır. Qazan stendində 4 şirkət təmsil olunur. Onlar turizm, otel və yeməkxana komplekslərini təmsil edirlər. Tatarstan növbəti illərdə də sərgiyə qatılmaq niyyətindədir. Macaristan artıq 7-ci dəfədir ki, sərgidə iştirak edir. 3 şirkətlə təmsil olunan bu ölkə geniş turizm imkanlarına malikdir. Burada Macaristanın böyük otellər şəbəkəsi, kurortlar və turizm şirkətləri təmsil olunur. Turizm mövsümündə bu ölkəyə gedən azərbaycanlıların sayı da ilbəil artır. Gürcüstan sərgidə Milli Turizm Administrasiyasının timsalında təmsil olunur. Administrasiyanın stendində 6 şirkət xidmətlərini təklif edir. Onların arasında 3 otel və 3 region turizm müəssisəsi var. Şirkətlər əsasən bu ölkənin bölgələrində yaradılmış turizm potensialı, müxtəlif turizm istiqamətləri üzrə xidmətləri göstərir. Gürcüstan hər il bu sərgiyə böyük maraq göstərir və gələn şirkətlərin sayı da ilbəil artır. Dövlət başçısı Natural Halı şirkətinin stendinə də baxdı. Şirkət Azərbaycanın müxtəlif bölgələrində xalçalar toxutdurur. Onların hamısı əllə toxumadır. Burada əsasən Təbriz, Türkmənistan və digər ölkələrində əllə toxuma xalçaları var. Sərgidə Bolqarıstan Turizm Nazirliyi də bu ölkənin turizm imkanlarını nümayiş etdirir. Stenddə Varna Meriyası, 3 şirkət Bolqarıstanın mədəni, dəniz, sağlamlıq və qış kurort turizmi istiqamətlərini təqdim edir. Qardaş Türkiyə sərgidə həmiş olduğu kimi bu ildə geniş təmsil olunur. Bu ölkənin müxtəlif bölgələrinin turizm marşrutları, turizm xəritələri böyük maraqla qarşılanır. Sərgidə bu ölkəni təmsil edən 15 şirkət turizm, sağlamlıq və müalicəvi xidmətlərini təklif edir. Üç şirkətlə təmsil olunan Mərakeş də sərgiyə böyük maraq göstərir. Mərakeş azərbaycanlı turistlərin bu ölkəyə səfər etməsi, həmçinin Mərakeş vətəndaşlarının Azərbaycana gəlməsində maraqlıdır. Dominikan da üçüncü dəfədir sərgidə qatılır. Bu ölkənin turizm şirkətləri sərgidə öz xidmətlərini təklif edirlər. Dominikan turizm üçün cəlb edici ölkə sayılır. Rusiya Federasiyasının Dağıstan Respublikası sərgiyə böyük maraq göstərir. Burada Respublikanın turizm marşrutları, turizm xəritəsi barədə geniş məlumat verilir.
Respublika sərgidə 4 şirkətlə təmsil olunur. Sərgidə iştirak edənlər arasında Kolumbiya da var. Bu ölkə ilk dəfədir sərgiyə qatılıb. Gələn sərgidə Kolumbiya daha böyük nümayəndə heyəti ilə bura gəlmək niyyətindədir. Ötən il 6 şirkətlə sərgidə təmsil olunan Belarusun bu il 10 şirkəti burada iştirak edir. Belarus ikinci dəfədir sərgiyə qatılır. Bu ölkənin sərgiyə marağı ilbəil artır. Stenddə əsasən sanatoriya, kurort, müalicəvi, tibbi ekskursiya və idman turizmi növləri üzrə xidmətlər təqdim olunur. Sərgi BMT-nin Ümumdünya Turizm Təşkilatı və Asiya Sakit Okean Turizm Asosiasiyası kimi beynəlxalq strukturlar tərəfindən də dəstəklənir. Sərginin təşkilatçıları qismində İteka Kaspian və onun böyük Britaniyalı tərəfdaşı IT qrup şirkətlərə çıxış edir. Sərgilərlə tanış olan Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva sərgilərin işinə uğurlar arzuladılar.